2021-ci ilin dövlət büdcəsi hazırlanarkən əvvəlki bir neçə ildə olduğu kimi ənənə pozulmamışdı. Bu dəfəki büdcədə sosial yönümlü idi. Sosial müdafiə və sosial təminat xərcləri 14,1% artaraq 2021-ci il üçün dövlət büdcəsinin sosial yönümlü xərcləri 11,1 milyard manat məbləğində proqnozlaşdırılırdı. Bu 2020-ci illə müqayisədə 563,8 milyon manat çox idi. Prezident İlham Əliyevin siyasətinin mərkəzində vətəndaş rifahının təminatı prinsipinin dayanması nəticəsində ölkə əhalisinin sosial müdafiəsini gücləndirilməsi istiqamətində mühüm addımlar atılır və 2021-ci ildə bu istiqamətdə uğurlu sosial islahatlar ilə oldu. Ölkə prezidentinin tapşırıqları əsasında Əmək və əhalinin sosial müdafiəsi Nazirliyi tərəfindən illərzində sosial islahatlar proqramı davam etdirilərək sosial müdafiə və aktiv məşğul proqramların icrası və daha da genişləndirilməsi təmin olundu. Həssas qrupların sosial təminatı və sosial ödənişlərin artırılması, sosial sahədə xidmətlərin vahid mərkəzdən şəffaf, operativ və əl çatən şəkildə təşkili və digər müvafiq fəaliyyət sahələrində ardıcıl və məqsədəuyğun işlər görüldü. Ölkədə icra olunan mühüm sosial proqramlardan biri şəhid ailələri və mühalibəli əlillərin mənzillə təminatı proqramı prezident İlham Əliyevin təbdirinə əsasən ildən ilə genişlənir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 2018-ci ildə 626 2019-cu ildə 934 2020-ci ildə 1572 mənzil və fərdi ev şəhid ailələrinə və müharibəlilərinə təqdim edildi. Prezident İlham Əliyevin 25 yanvar 2021-ci il tarixli sərəncamı ilə bu kateqoriyalardan olanlara 2021-2025-ci illərdə 11 min mənzil və ya fərdi evə verilməsinin nəzərdə tutulması proqramın dəfələrlə genişlənməsinə imkan verdi. Bunun nəticəsə olaraq 2020-ci ildə 3 il əvvələ nisbətən 5 dəfə çox olmaqla 3 min mənzil və fərdi evin şəhid ailələrinə və müharibəlilərinə verilməsi nəzərdə tutulurdu və bu plan həyata keçirildi. Beləliklə ümilikdə ötən dövrdə 12 min şəhid ailəsi və müharibəli mənzil və fərdi evlə təmir edildi. Eyni zamanda müharibəlilərin avtomillə təmiratı tədbirləri davam edir. Əmək Hərbi halının sosial müdafiəsi Nazirliyi 2021-ci ildə daha 164 nəfər müharibəlilini mini avtomobillə təmin etdi və bu günədək artıq 7400 müharibəli avtomobillə təmin edilib. Sosial təminat sisteminin mühüm komponenti olan pensiyalarda artım 2021-ci ildə də davam etdi. İlin əvvəlindən pensiyaların sığorta hissəsi 11.4% indeksasiya edilərək artırıldı. 2021-ci ilin 11 ayının yekunlarına əsasən pensiyaların orta aylıq məbləği daha 10% artaraq 331 manata, o cümlədən yaşa görə pensiyaların orta aylıq məbləği 9% artaraq 358 manata çatdı. Ümilikdə son 3 ildə pensiyaların minimum məbləğində 2 fey yakın orta aylıq məbləğdə 60% artım baş verib. 2019-cu ilin əvvəlindən pensiyaların və sorular müavinət və təqaüdlərin elektron təyinatı sistemi işə salınıb. Təyinatlar şəxsin sosial təminat növünə hüququ yarandığı halda bu hüquq müraciət olunmadan və sənəd təqdim edilmədən avtomatik reallaşdırılır. Ötən dövrdə bu proyektiv xidmət vasitəsi ilə 2021-ci ilin 1 dekabr tarixinə 254 min, o cümlədən 2021-ci ilin 11 ayında 128,3 Pensia, Marvinette. Təqaüd təyinatı elektron qaydada həyata keçirilib. Sosial proqramları daha da genişləndirməklə sosial təminata yönələn vəsaitlər əhəmiyyətli dərəcədə artırılır. Prezident İlham Əliyevin fərman və sərəncamları ilə hələ 2019-cu ildə Azərbaycanda 4,2 milyon insanı əhatə edən inqilabi sosial islahat həyata keçirildi. Əmək haqqı, pensiya, müavinət, təqaüdlər orta hesabla 100%, bəzi istiqamətlər üzrə 2 dəfədən çox artırıldı. Yeni sosial təminat növləri təsis olundu. Həmin biz sosial islahatlar üçün dövlət büdcəsindən illik əlavə 3 milyard manat vəsait ayrıldı. Prezident İlham Əliyevin 2020-ci il dekabrın 30-unda imzaladığı fərmanlarla prezidentin aylıq təqaüdü növbəti dəfə olmaqla 2021-ci ilin əvvəlindən əhəmiyyətli şəkildə artırıldı. Şəhid ailəsi üçün 300 manattan 500 manata, müharibəlilər üçün 1-ci dərəcə üzrə 250 manattan 400 manata, 2-ci dərəcə üzrə 230 manattan 350 manata, 3-cü dərəcə üzrə 210 manattan 300 manata əli qəhrəmanlarımız üçün 1500 manattan 1800 manata çatdırıldı. Eyni zamanda Vətən müharibəsi qəhrəmanı adı verilmiş şəxslərə 2000 manat məbləğində prezidentin aylıq təqaatı təhsil edildi. Ümummən 2018-2021-ci illərdə sosial təminat üzrə illik xərclər 2,4 milyard manat və ya 60% artaraq 6,4 milyard manata çatıb. Son 4 ildə yalnız pensiya istiqaməti üzrə xərclər 50% və ya 1,6 milyard manat artaraq 4,9 milyard manata çatıb. 2021-ci ilin dekabrında Prezident İlham Əliyevin imzaladığı yeni fərman və sərəncamlar isə sosial islahatların 2,1 milyon insanın rifahına dəstək olan və illik əlavə 1,5 milyard manat vəsait ayrılmasını nəzərdə tutan yeni mərhələsinə açdı. Minimum maaş ödəniş artırılaraq 250 manatdan 300 manata çatdırıldı. Bu artım dövlət sektoru üzrə 400 min, özəl sektoru üzrə 400 min nəfər olmaqla 800 min işçini əhatə edir. Ümumiyyətlə son 3 ildə minimum ailə qəmay haqqı 2, də üç dəfə artırılaraq 130 manatdan 300 manata çatdırılıb. Dövlət ümumi təhsil müəssisələrindəki müəllimlərin maaşları orta hesabla 20%, gənclərin çağırlışa qədərki hazırlığı rəhbərlərinin maaşları orta hesabla 40%, dövlət peşə təhsili müəssisələri müəllimlərinin, idarəetmə və təlim işçilərinin maaşları da orta hesabla 20%, fiziki tərbiyə rəhbərlərinin maaşları orta hesabla 30% artırıldı. Digər bir sıra sahələrdə əmək haqqı orta hesabla 20% artırıldı gedicəcək ki, minimum əmək haqqı artımı orta aylıq və median əmək haqqına da müsbət təsir edəcək. 2018-2021-ci illərdə ölkəmizdə orta aylıq əmək haqqı 37%, median əmək haqqı 74% artıb. Digər tərəfdən 2018-2021-ci illərdə əmək müqavilələrinin sayı 30% və ya 400 minə yaxın artıb. Bütün bu müsbət proseslərin nəticəsi olaraq əməkhaqqı fondunda da 92 faiz artım özünü göstərib və növbəti il də bu göstərici daha da artacaq. Həmçinin 732 min şəxsi əhatə edən müavinət və təqaüdlərdə növbəti artımlar edildi. Artımlar ələlliyi olan şəxslər və sağlamlıq imkanları məhdud uşaqlar, həm uşaqlara və birinci dərəcə ələlliyə olanlara qulluq edənlər, yaşa görə müavinət alanlar, ailə başçısını itirməyə görə müavinət alanlar, müddətli hərbi xidmət edənlərin uşaqları uşaqların qəyyumları, 5-dən çox uşağı olan qadınlar, 1 yaşaddak uşağı olan ünvanlı sosial yardım alan az təminatlı ailələr, övladlığına uşaq götürənlər, işləməyən pensiyacı elmlər və fəlsəfə doktorları, fəxri ad olanlar doktarant və tələbələri əhatə edir. Həmsinin uşağın doğulmasına görəvə və dəfn üçün bir dəfəlik müavinətlər artırılıb. Yeni artımlara istinadən qeyd etmək olar ki, 2018-2022-ci illərdə müavinət və təqaüdlərdə orta hesabla 2.5, 3 dəfə artım baş verib. Məsələn, sağlamlıq imkanları məhdud uşaqlar üçün sosial ödəniş 2019-cu ilin əvvəlində cəmi 82 manat idisə, 2021-ci ildən həmin məbləğdən 3.4 dəfə çox olmaqla onlar üçün müavinət 200 manat və Təqaüd 380 manat formasında aylıq 280 manat sosial ödəniş ediləcək. 2019-cu ilin mayında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabelində Dost Agentliyi və bundan sonra 5 dost mərkəzi açılıb. Onlardan 2 mərkəz 2021-ci ilin mart ayında 4 saylı Dost Mərkəzi və 2021-ci ilin iyul ayında Abşeron rayonu üzrə Dost Mərkəzi istifadəyə verilib. Ötən dövrdə 650 minədək şəxs, o cümlədən 2021-ci ilin 11 ayında 375 min vətandaş dost xidmətlərindən faydalanıb. 2019-cu ilin may ayında bu yana dost xidmətlərinin sayı 30 faizə yaxın genişlələrək 155-ə çatıb.